Çimərlik mövsümü bitsə də həmin ərazilərin zibil və tullantıları bitməyib. Elə bu məqsədlə Mingəçevirli ekoloqlar tələbə gənclərlə birlikdə şəhər çimərliyində təmizlik aksiyası keçirib. Monitoring aksiya Mingəçevir su anbarı özəsindəki çimərliklərdə keçiriləşib. Ərazinin ekoloji sanitar təmizliyi ilə əlaqədar sahil zolaqlarına baxış keçirən 8 saylı regional ekologiya və təbii sərvətlər idarəsinin əməkdaşları burada normadan artıq qalaqlanmış müxtəlif tullantılar aşkarlayıb. Sahilə atılmış tullantıların ən qısa müddətdə daşınıb götürülməsi üçün aidiyyatı qurum nümayəndələrinə xəbərdarlıq edilib. Ardınca təmizlik aksiyasında könüllü olaraq iştirak etmək arzusunda olan tələbə gənclərin iştirakı ilə böyük bir heyətlə aksiyaya qoşulan ekoloqlar çimərliyin və ümumən sahil zolağının tullantılardan təmizlənməsi prosesinə başlayıblar.